Və sabah başqa bir əlamətdar hadisə var bizim üçün. Ramazan bayramının olması bizim üçün bayram və sevincdirsə, bunu iki qat edən düz 29 ildən sonra ilk dəfə Şuşada Ramazan bayramı namazının qılınması olacaq. Baku Media Mərkəzi özünün Facebook səhifəsində bu barədə paylaşım edib və bildirilib ki, mərasim sabah saat 9-da keçiriləcək, canlı yayımı bir sıra media vasitələri ilə izləmək mümkün olacaq.